Futzal üzrə 2020-ci il Dünya Çempionatının Avropa zonası üzrə elit round iştirakçılarının tam siyahısı müəyyənləşib. Millimizin potensial rəqibləri arasında İspanya, İtaliya, Qazaxıstan, Rusiya və Portuqaliya kimi komandalar var. Futzalçılarımız qrupu lider kimi başa vurduqlarından adı çəkilən bu kollektivlərdən yalnız biri ilə üzə gələcək. Seçməmizin digər iki rəqibi isə qrup mərhələsini ikinci pillədə bitirən komandalar olacaq. Millimizin qapıçısı Rövşən Hüseynlinin fikrincə, püşk bizə daha münasib rəqiblər seçə bilər. Kimdən sonra hansı ölkəyə düşürsə, hansı komanda düşürsə, sonraca mübarizə aparıb qələbə qazana bilərik. Amma belə vərəq üzərindən hesablasa, hansı ki indi vərəq üzərindən hesablama böyük problemlər yaradır həmişə, tək bizdə yox, ümumiyyətlə futbolda. Serbiya və Sloveniya komandası bir qədər rahat rəqib olar məncə. Düzdür, fiziki cəhətdən üstündülər, onlar da nizam-intizamlı oynayırlar, ancaq topla davranışları bir qədər bizdən aşağıdır. Ona görə birinci yerindən biz çıxan ölkələrdən bir ölkə düşə bilər bizə, o da Sloveniya ilə Serbiya olsa mənə görə daha yaxşı olar. Qeyd edək ki, elit raundun püşkətmə mərasimi noyabrın 7-sində İsveçrənin Nyon şəhərində olacaq. Bu mərhələnin oyunları gələn ilin yanvarın 28-dən fevralın 2-sinə də keçiriləcək. Elit raundun oyunlarını qəbul etmək üçün namizədliyini irəli sürən şəhərlər arasında Bakı da var.